Salam değerli izleyiciler, herkese hoş gördük. Bir neçə gün əvvəl Günel'le birlikte bir yarışma bilgisine bakırdık. Rusya'da bir neçə il bundan əvvəl keçirilibdi. The главный кондитер России, belə bir veriliş idi. Sən ən birinci kulinarsan. O verilişdə neçə insanlar, ora kulinarlar geldiler, getdiler. Orada zadaçılar verirdi. Renat Agzamov var, Rusya'da popüler konditerdi, yani figurlu tortlar, büyük tortlar pişirir. Hansı ki elə tortlar pişirir ki, bir tona yaxın çəkisi də olur belə sifarişlə. Biz o verişə baxırdıq, orada bizim cəlbimizi, bizi cəlb edən bir personaj oldu. Həmin personaj Qafqaz, yəni Qafqaz bir kişisinin dağın başında Qafqaz formasında, yəni rəqs formasında belə durub oynama şey idi. O zadaçanı verdiler, o yarışmaya gelenlerin heç biri onu həmin gün düzəldə bilmədi. Düzdür, biraz çətin prosesdir. En azından balaca heykəni düzəldə bilərdilər. Biz bugün Güneyl'lə birlikdə çalışdıq, vuruşduq, bunu bir həftənin içində ərziyə gətirdik. Ama hal-hazırda bu hissəsini göstərmirik. Videonu izleyin, maraqlı olsun deyə qabağa yığdırmayın ki, yəni marağı bu videonun ölməsin. Bir həftə dəziyə çəkirik, həl like eləməyi unutmayın. Инди русский дикий сегодня. Здравствуйте, здравствуйте, дорогие наши зрители и подписчики. Мы недавно с Кнелом посмотрели один канал, телеканал, один передачу. Ты главный кондитер России. Там был главный ведущий Ренат Агзамов, который делает большие торты. Мы, когда там на этой передаче посмотрели, там увидели один большой торт. Кавказский мужик стоит на горе и танцует. На этом задаче никакой, который участник, который они участвовали там на этом выигрыше, они никаких, никто не смог этого торт сделать. Мы решили с Гюнелом, что этот торт мы сделаем. Неделю постарались, вот сделали торт. И посмотрите до конца видеоролика, чтобы было интересно. И не забывайте поставить лайк. С одним словом, кто может создать мой торт? Hələ biz də bilmirik, videonun axırında bunu belədik ki, biz eləyə bildiyim yox, yoxsa yox.
La pas de bosse, ça n'a pas de paradis, on y a un petit, on y a un petit. On va dire que c'est un peu de. Müdürü tahminen ne kadar olsun sanmıyor? Tahminen değil. Başı boyuyordu. Arıza başı boyuyordu. Başına boyuyordu, soğuyordu. Thank you.
Paltar xalat kimi. Belə. Ufka içəcəyimdir. Elə yerdən elə mi belinə qara kəmər bağlayır? Kəmərdən bax. Yüreğimi xoşdan. Qəlbimin çıxana girsin. Başa kimi yarı vurmalıdır. Ya. Sen de buralar mı yapıştın? Kulağına bir yapıştı, oradan bir yer geldi. Yakışı, onunla bir yapıştın. Son, şey şokun oldu. Ondan mı? Hı. Ondan tut. Biraz da atalım. Ben yapıştım atalım. Bir bölümde, bir bölümde.
Pulsu ne edir sen? Pistirme valla. Düğmelerin tersi mi var mı sandı? Ha? Hancı da var ya. Ucuğun tutacağım. Yaşı. Şey, bir tane şey düzelt böyle, diye bu kemerin birinin ucuna. Onu da şey, bronzadan rengleyeceksin. Üşküştü. Ben yo, çok iyi çay. Eli sütüne yapıştır. Вообще bunu kes. Uzundu bu. Kes mumucuna yapıştır. Yo, onun üstüne olur mu? Onun da üstüne yapıştır o kadar. Yapıştır mı? Biraz yukarı. Ağır yorum olsun ehtiyar gibi bir şarkıdan beni. Çek. Sarın da bir bana. Tuttum ama. Çok öndürdü ustak. Ne şöyle bir şey etti mi? O çok öndürdü o. Basma gün aşarsın de. Nasıl? Hı.
səhər üzündən. Əslində, bunun hamısı şokoladla düzəlməlidir. Hər şey tort sahəsində, yəni konditor sahəsində, kulinar sahəsində bu yiyilməlidir. Bunun hamısı, hər bir şey yiyilməlidir, burada olan bir şey. Sadəcə olaraq biz maketin düzəlmə anını göstərdirik ki, yəni bunu düzəltmək olur. Əslində, bu qol, baş, bədən, hamısı şokoladla tökülməlidir, üstü marsipanla düzəlməlidir. Çox məbləğ apardığına görə alt hissəsini figur yığdıq və üstünü marsipanla toxuduq. Demək olar ki, dəyərli izləyicilər, artıq personajı qurtarmışıq. Bir dənə problem yaşadıq. Problem də odur ki, axırıncı marsipan alanda marsipan olmadı biz istədiyimiz. Keyfiyyətsiz marsipan verdilər. Çürüyürdü. 2 gündür bu əlin üstündə işləyirik. Alındıra bilmədik, bir təhər oxşatdıq, rəhlədik. Yəni, birdən problemimiz yaşanan yeri oldu. Qalan yeri hamısı inşallah ki, əladır. Bir dənə qalır. Bu qutaran sonra tortun. Və satana dedim ki, onun yaxşısını verim, dedim, onunla da yaxşıdır. Axan yanına mı aldın onu? Allah Allah olsun. Keçən səfər mən də ondan aldım, yaxşı çıxmadı. Thank you.
Daha veriyorum ya. Düz gidiyorum ben. Yüzü kesmek yok. Biberler bu. Mürabbasını yayda pişirmiştim. Bir yaxşı çay Thank you.
Yaxşısan. Здравствуйте, здравствуйте, дорогие наши зрители и подписчики. Мы недавно с Кнелом посмотрели один канал, телеканал, один передачу. Ты главный кондитер России. Там был главный ведущий Ренат Агзамов, который делает большие торты. Мы когда там на этой передаче посмотрели, там увидели один большой торт. Кавказский мужик стоит на горе и танцует. На этом задаче никакой, участвовали там на этом выигрыше, никто не смог этого торта сделать. Мы решили с Гюнелом, что этот торт мы сделаем. Неделю постарались, вот сделали торт. И посмотрите до конца видеоролика, чтобы было интересно. И не забывайте поставить лайк. С одним словом, кто может создать мой торт? Кавказский. Dostlar gördüğünüz bunun hamsi tort. Dostlar gördüğünüz bunun hamsi torttu. Ama ben bunu keseyim böğründeki kerpiçlerden. Sonra о, какой отрез! Какой красивый отрез! Я за кюзер кесим. А мен велиште дейлен сөзлерин дейрим. Бир сөзле, о велиште биле бир сөз дейлир. Ким меним тортуму азырлая билер? Çok güzel kesin. Hemen böyle işte böyle sözler değiller. Какой красивый отрез. Ne değerli izleyiciler, ne güzel tortumuz.
Hoş geldin. Rüyam getir, koy. Ana, ha, değerli izleyiciler, tortumuz hoşunuza geldi mi? Bu eziyete değer mi? Aslında bu tort videonun başında da qeyd eləmişdik ki, tort tam şokoladdan hazırlanmalıydı. Ama ki biz yani qənaət eləmək üçün seni karkasını yığdıq. O karkas belə şokoladdan yığılmalıdır. Şokolad baha olduğuna görə, yani əsas odur ki, yani göstərdik ki, bunu eləmək əllə eləmək olur. Bütün işləmələrin hamısını videoda gördünüz ki, əlimizlə yonduq, düzəltdik, günəllə köməkli. Yəni bu videonu irəli aparmaq sizin əlinizdədir. Sizin like-ınıza, sizin rəylərinizə, sizin paylaşımlarınıza bağlıdır ki, bu video hamı görsün və hamı izləsin. Дорогие наши подписчики, оцените наш труд, ставьте лайки. Мы очень потрудились этого сделать. Ставьте лайки, чтобы все люди, все зрители этого ролика увидели. Спасибо за поддержку. Limon kestim, içen yok. Vallahi derdimi bilen yok. Al, limon. Ne oldu limon benim? Al, bu değil. Sen gel bak. Layık veren parmaklarınız dert görmesin. Çok sağ olun. Allah kömeğinizde dursun. Növbəti dəfə, dəyərli izləyicilər, bundan da möhtəşəm bir İnşallah. Tort planlaşdırmışıq. İnşallah ki, bir xarici izləyicimizin xahişi ilə İnşallah onu ərziyə yetirəcəyik. Дорогие наши зрители, подписчики, на следующем видео у нас еще красивее торт будет, очень красивее торт будет. По просьбе нашего иностранного подписчика из Америки. Так что продолжайте посмотреть наш канал и подпишитесь, сделайте активный колокольчик, чтобы не пропустить наши видеоролики.